Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 24 dekabr 2022-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Bu gün ölkə başçısı İlham Əliyevin doğum günüdür, 61 yaşa dolur. Azərbaycanda ən çox prezident seçilən 4 dəfə, prezident seçilən insandır. Və ad günü ərəfəsində xalqa zülm verən bir nəfərin zərərçiləşdirilməsi ilə məşğuldur. Hamınız onu bilirsiniz. Naxtsivan xanı kimi tanınan Vasif Talbov. Və gələndən xoşumluqla gələn işləri də olub, hakimiyyətə gələndən xoşumuza gəlməyən işləri də olub, amma hər halda Qarabağ cəbhəsində donub qalmış 30 il donub qalmış bir işin xeyr hissəsini həll edə bildi. Ən azı Şuşa və digər Qarabağın bölgələrində ermənilər ayaq basmır o yerlərə. Ən azı öz ordumuz var. İnşallah düşünürəm ki, əhali də nə vaxtsa köçəcək yaxın vaxtlarda. Düzdür, özü proqnoz vermişdi ki, 2022-nin yanvarından artıq əhali köçəcək, amma təəssüf ki, hələ reallaşdırma olmur. Siyasi gedişatdan da azdan çoxdan məlumatımız var deyə Buna bəzi məqamlarda təbiq baxırıq. E, niyə eləmədi kimi o xəyalpərver suallar, emosional suallar vermir. Amma mə arzum bir e, Azərbaycan vətəndaşı olaraq arzum odur ki, bu bir çox icra başçılarını işdən çıxarıb, e, həbs elətdirib, həbs edib, belə deyək, sonra bəzi məmurları işdən çıxar amma gedişata sanki təsir edən bir orta statistik Azərbaycanlı yenə də ac yalavazdolanır ə normal maşallah bilmir. Yaşam tərzi aşağıdır və arzu edirəm ki, bax bu ildən sonra 61 yaş təkcə astroloji baxımdan, psixoloji, o, genetik baxımdan insanın müdrikləşən, dəyişən vaxtıdır. 60 yox, məs 61. 61-dən 62-yə qədər olan o 1 il dövründə insan həqiqətləri dərk eləyir və o iradəsi yetdiyi təqdirdə ona muvafiq də addım atır. Arzu edirəm ki, Azərbaycanda vətəndaşlar firavan yaşasın. Yəni bir başa onun asılıdır. Çünki tarixdə nə Vasif Talibov qalacaq, nə Ramiz Mehdiyev qalacaq, nə nə bilmirəm Rəvnəq Abdullayev, Cəmaləddin Heydərov və digərləri. Bunların heç biri qalmayacaq. İlham Əliyev qalacaq. Nə baş versə onun dövründə ölkədə onun adı yazılır, yaxşı da pisdə. Mən arzu edirəm ki, bu 61 yaşdan sonra onun idarə etdiyi ölkədə İnsanlar dərindən nəfəs ala bilsin, xoş rəyhətdə olsunlar. Söz azadlığı bir az da inkişaf edəsin. O tutulanlar var ki, həbsolunanlar, həm media dummayan dələri, həm belə deyim, azad düşüncəli gənclər var. Onların hamısının azadlığa buraxılmasının təmin ediləsin amşa deyirlər, had hallanır, hətta xisdar yekdil yetkililər tərəfindən ki, qızıl amnistiya olacaq, ə, çoxlu insanlar azadlığa buraxılacaq, Azərbaycanda siyasi məhbus olmayacaq. Və bunların hamısı sözdə olmasın. Məclis İlham Əliyevin təşəbbüsü ilə bunun qarşısını alma, bunu həyata keçirmək olar. Neqativlərin qarşısını almaq olar. Mən anlayıram, siyasətin o ən yuxarı ə, təbəqəsində başqa hard sell alır cərəyan edir. Dünya oyunlarının içinə qatılmazsan, öz mənfəətini, mənafeyini qorumalısan, xalqın, dövlətin mənafeyini qormasan, bu çox çətindir. Aşağıdan baxanda o qədər asan görmürəm. Amma mən sadəcə arzu eləyirəm. Arzu eləyirəm ki, insanlar azad olsun. O yersiz şərnə, böhtanla, siyasi məqsədlərlə tutulanlar ilk növbədə azad olsun. Biz azad mediayla məşğul olaq ə öz sözümüzü istədiyimiz vaxt deyək və buna şərait yaratsın. Mən məsələn deyirəm, heç bir təciliq də yoxdur, amma şərait yaradılmır. Niyə bu qədər ə, fəaliyyət sayəsində biz ə, adi, xırda texniki problemləri həll edə bilmirik? Qoy bizə reklamlar versinlər. Yəni bu siyahətdə sərnadın yoxdur. Mən Qarabağə gedə bilmirəm, Qara Qadisiyəm, Şuşaya bağla da mam ə e, nə bilərəm qan töymişəm orada, qanım tökülüb orada. E, mən gedə bilmərəm. Sənin adın yoxdur axırıncı aksiyalara da müdaxilə eləmək istədim, getmək istədim. Yaxşı, mən adam müdaxilə, yəni prosesin özünün sürətlənməsi üçün. Amma təəssüf ki, dedilər bir neçə yoldaşım dedi, sənin adın yoxdur siyahıda. Portallara göndərdik Qarabağə getməyə. E, adımız yoxdur. Bax, elə olsun ki, hamı bərabər hüquqlu olsun. Mən nə düşmənəm, nə terrorçuyam, nə xarici dövlət işliyirəm, nə hətta heç bir partiyanın üzvü deyiləm, olasa da deyiləm. Amma istərdim ki, bax, prezident bu ad günündə ad günündən sonra ad gününü belə deyə qeyd eləyəndən sonra qoy bu işlərlə məşğul olsun. Hər halda e, deputatlardan, e, iktidarın, hökumətin, prezident aparadının ən yüksək dairələrində xüsusi xidmət orqanlarında bizim kanalı mənim çıxışlarımı izləyənlər çox olur. İstərdim ki, baxsınlar və çatdırsınlar. Onun bəlkə vaxt olmaz buna baxmağa. Təbrik eləyirəm, uğurlar arzulayıram. Azərbaycanə layiqli, Azərbaycan xalqının rifahına xidmət edən bir prezident olsun. Və bu gün sizə yenə bu 24 dekabrın proqnozlarını çatdırmaq özümə borc bilirəm və keçək proqnozlara və yaxın günlərdə, yəni bu gündən deyək ki, çox maraqlı videolarla, çox maraqlı 2023-lə bağlı sizə proqnozlar verəcək başqa proqnozduvar, siyasilərlə də çox maraqlı bir layihəmiz var. Bir sözlə dekabrın son gününə qədər çox maraqlı məlumatların şahidi olacaqsınız və izləməyə də davam eləyin, çünki biz sizləri üçün işləyirik. Baketec proqnozlara görə bugünkü günün mənzərəsi necədir. Qoç bürcü. Ünsiyyətli olduğunuz bütün insanlarla davranışlarınızı səmimilik üzərində qurun. Maddi problemlərinizin aradan qalxacağına inam baxın. İnsanlara inamsız yanaşmayın. Buğa bürcü. Ulduzlar səmərəli bir gün yaşayacağınızı bildirir. Gün ərzində hər hansı qanqaraçılıq gözlənilmir. Qərarlarınızda qətiyyətli olsanız çox sahələrdə bəxtiniz gətirəcək. Ağıllar bürcü. Ümumi vəziyyətlərinə görə səmərəli gün hesab etmək olar. Ötən günlərin yorğunluğunu nəzərə alıb yaxşıca dincəlin. Çalışın ki, əsas vaxtınızı dolmalarınızla bir yerdə keçirəsiniz. Xərçəng bürcü. İştirakçı olduğunuz proseslərə ciddi yanaşsanız, gün ərzində nəzərdə tutduğunuz perspektivlərin əksəriyyətini qovuşacaqsınız. Bu gün ulduzlar sizə ciddi məbləğdə pul da bədə eləyir. Şir bürcü. Sərhsaltlarında müəyyən gərginliklə rastlaşsanız da bunun neqativ nəticələri görünməyəcək. Təxminən saat 12-dən vəziyyətiniz düzələcək, amma sağlamlığınızı da gözdən keçirin. Qız bürcü, daxili sabitliyinizi qoruyun. Əks təqdirdə müttəfiqləriniz sizdən uzaqlaşa bilər. Çalışın ki, hər bir davranışda səmimi və təbii olasınız. Yalan bədələr verməkdən uzaq olun. Tərəzi bürcü Müəyyən təsirlərə məruz qalacağınız gözlənilir. Bunun qarşısını almaq üçün riskli sövdələşmələrdən uzaq durmalısınız. Ümumiyyətlə bu gün ağlınızı kəsimyən işlərə baş qoşmamalısınız. Əqrəb bürcü. Sürprizlər yolunuzu gözləyir. Bu səbəbdən də bir yerdə durmamalısınız. Evə bir qədər gec getsəniz də olar. Əsas məsələ planlarınızı həyata keçirməkdir. Bəxtinizdə pul da var. Ox atan bürcü Əla zəmnində müəyyən mübahisələriniz gözlənilsə də, bu nəzərdə tutduğunuz planların reallaşmasına mane olmayacaq. Ailə sevgi münasibətlərindəki passivliyi də aradan qaldırın. Oğlaq bürcü. Ulduzların düzümü maliyyə imkanlarınızın genişlənəcəyindən xəbər verir. Varlanmaq üçün xeyir şanslarınız var amma gün ərzində mənfi yüklü ayın bürcünüzdə olmasını da unutmamalısınız. Amma hətta günəş də sizin bürcdədir, bildiyiniz kimi. Digər bir neçə planet də var ki, sizin bürcdə bərqərar tapıb, həm də öz bürcünüzün dövranıdır və hamidan gözülü, şanslı və enerjilisiniz. Gərək bundan istifadə edəsiniz. Su tökən bürcü. Astroloji göstəricilər bu təqvimdə maraqlı səfərlərə çıxacağınızdan xəbər verir. Əgər planınızda belə şey varsa, reallaşdırın. Yeni simallarla üzləşməniz çox əhəmiyyətlidir. Balıqlar bürcü. Olduqca təzə adlı gündür. İnkişafda olduğunuz adamlar sizi çaşdıra bilər. Perspektivlərinizi reallaşdırmaq üçün müzakirələrə başlamağa dəyər. Ulduzlar sizə sizi bu günlərdə müdafiə etməkdədir və bunu da gərəg unutmayasınız. Belə dəyərli dostlar, məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi, canlı yayımlarımızı izləməyi, iliq proqnozlarımıza nəzər salmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.